milletvekili yaxında. Mən həmin bu haftaya. Amma yenə mən düşməyimə belə arzulamıram, qanla qarışıq qalsın. Allah qapınızı alır, keçir. Instagram var ya. Sen mikrofon orada da sen. Ya ben karantin kaydalarını pozumuzu yok etmezsiniz. İllər deyə bir gün 10 gün yayacaq, İlham əlim, mən sevinmirəm siz bir qanlar qarşılayasın. Bu hamısı var. Amma 11 məkdə onun qarşısında cənab bizim dəfələrlə demişdi ki, gün əliyəm sizə bir qanlar qarşısında sən cavabıysan. Sadəcə mən də bir yetim edin. Siz millət vəkiliniz, mən sizə yanaşıq, sizə çəkərsən, siz mənəlisiniz ki, səni edəcəm məhkəyə. Mən də istəyirdi ki, mən sizin bağlı paltar gelmirəm, siz nəfər məhkəyə edəsən. Ona bir nəsə bununla bağlı. Yalnız gəl 5-6 ay bundan qabaq. Millət vəkilinin yaxınında. Mən həmin bu haftaya. Amma yenə mən düşməyimə belə arzulamıram, qanla qarşı qalsın. Allah qapınızı alır, keçir bizə. Sevinirəm. Sadəcə qanun qarşısında hər kəs cavab verir. Sən bağlı deyə bilərsən. Sizcə sizin qolunuzda qanun qarşı qalsın. Eləməyin də. İlham əlmə bu videonu hər kəsin qarşısında göstərəm. Etirazınız yoxsa bu videonu göstərin. Suallarınızı cavablandıracaq. Var göstərin, etirazınız yoxdur ki. Efirdə, Allah çağırsın. Bak, bir ifrasla sağlam. Danışın da. Toyla bağlı. Kimi suallarla cavab edin, siz suallarınıza cavab edin. Danışın. Nurlan. Nurlan. İlham əlmə karantin qaydalarını pozdurdu. Nurlan. Bu bir daha çıxmış ki, möhtərəm cənab prezident dəfələrlə deyir ki, hər kəs qanun qarşısında cavab verir. Dünən sən nə olursa da bir etdiyin icazəyə görə qanun qarşısında cavab verəcəksən. Bax, Azərbaycanda söz əsaslığı odur. Bəzi müxalif radikallar, əli kəndi kimi insanlar bilsin ki, gün hər kəs qanun qarşısında cavab verir. Üstəl, bitti, başlıyor. Başlıyor, qardaş. Nə vaxt var idi ki, günləri mənə deyirdi ki, səni verəcəm məhkəməyə, mən yetim adam, mən nəyimi verəsəm məhkəməyə, mən rüşvət almıram, narkotikdən istifadə eləmirəm, nəyimi verəsəm məhkəməyə, indi oldu da insandır, bilsə insanın belə bir günündə, sadəcə mən demişdim ki, eləmə, mənim üstümə hüzum edirdi, göstəriş verirdi tərkəsi işçilərinə ki, bunu oradan uzaqlayın, heç kəs elə işlər eləmədi, çünki... Kanqa çəkinir, biraz kanqa çəkinir.